Alimlər müəyyən edib ki, işgüzar insanlar alkoqoliklərdən daha qısa yaşayır. Amerikalı alimlər müəyyən edib ki, daim məzuniyyətsiz işləyən insanlar xroniki alkoqolizmdən əziyyət çəkənlərə nisbətən daha qısa yaşayır. Tədqiqatın nəticələri American Journal of Epidemiology elmi jurnalında dərc olunub. Araşdırmada 45-64 yaş arası 749 qadın iştirak edib. Alimlər subyektlərin həyat tərzini təhlil edib, onların iş həyatı və pis vərdişləri haqqında məlumat toplayıb. Bundan sonra təxminən 20 il davam edən könüllərin müşahidə dövrü başlayıb. Təhlil təsdiqləyib ki, həddindən artıq işləmək və istirahət etməmək iştirakçıların sağlamlığı üçün ciddi təhlükəyə çevrilir. Alimlər müəyyən edib ki, daim işləyən insanların ömrü alkoqol asılılığından əziyyət çəkənlərə nisbətən daha qısadır. Davamlı yorğunluq, infarkt kimi ürək-damar xəstəlikləri riskini əhəmiyyətli dərəcədə artırır. Ən vacibi isə odur ki, sadəcə məzuniyyətsiz işləmək deyil, beynəlxalq normal onların müəyyən etdiyi iş vaxtından 3 saat artıq işləmək də orqanizmə ciddi zərər verir.